dəmdə kimi qəmdə yaşayır, bu dünyada neçə milyon bəndə var. Görürsən ki, bu dünyanın üzündə günəş də var, duman da var, sən də var. Şadlıq evlərində tamadaların dediyi şeirlərə görə həmin şeirlərin müəlliflərinə əlavə pul ödəniləcək. Bu Nazirlər Kabinetinin 20 oktyabr tarixli 466 nömrəli qərarında öz əksini tapıb. Toylarda tamada kimi çıxış edənlər deyirlər ki, belə bir qərarın verilməsi onların gəlirlərinin azalmasına səbəb olacaq. Çünki hər toyda, belə deyək də, bir 20 dənə, 30 dənə ən azından mahnılar oxunur. Bir 10 dənə, 15 dənə, 20 dənə deyək ki, şeirlər deyilir, muğamlar oxunur. Bunun hamısı fərqli şairlərin sözləridir, fərqli bəstəkarların mahnılarıdır. Bunların hər birinə biz qanarar ödəyəsi olsaq, onda biz heç bir gəlir əldə edə bilmirik axı. Hüquqşünas Xəyal Bəşirov deyir ki, müəllif hüququna görə şeirlərin müəlliflərinə ödəniləcək qanararı Şadlıq evi, restoran, klub sahibləri ödəyəcək. Özü də toy mərasimləri üçün ödəniləcək məbləğ günlük olmalıdır. Toy şənliklərinə görə isə qeyd olunan məbləğ Bakı, Sumqayıt və Gəncə şəhərlərinə görə 25 manat, digər rayon və şəhərlərdə yerləşən obyektlərə görə isə gündəlik olaraq hər toy günü, toy şənliyin keçirdiyi gün üzrə 20 manat məbləğinə ödənilir. Ancaq toy mərasimləri xaricində klublarda və restoranlarda isə müəllif hüququ üzrə ödənişlər aylıq olacaq. Bakı şəhəri, Sumqayıt və Gəncə şəhərlərində 60 manat məbləğində aylıq hesabatı, yəni aylıq olaraq 60 manat məbləğində, digər rayon və şəhərlərdə yerləşən obyektlərdə isə 50 manat məbləğində aylıq ödəniş olunmalıdır. Şadlıq evlərindən birinin inzibatçısı Habil Ağayev Xəzər xəbərə bildirdi ki, Bakı toylarında tamadaların iştirakı dəbdən düşmək üzrədir. Onun rəhbərlik etdiyi Şadlıq evində tamadalığı daha çox müğənnilərin özlərinin etdiyini, onların da şeir oxumadıqlarını deyən Habil Ağayev qərarın onların fəaliyyətinə təsir etməyəcəyini bildirir. Ancaq ortada bir reallıq var ki, Şadlıq evləri şeir deyilən toylarda öz qazanclarından, tamadaların əvəzindən pul ödəməkdə maraqlı olmayacaq. Ona görə də bu vəsait elə dolayı yolla yeni tamadaların özlərindən alınacaq. Ya da ki, tamadalar yalnız özlərinin yazdıqları şeirləri oxuyacaqlar ki, əlavə pul ödəməsinlər.